Sosial şəbəkələrdə Niko Sayağa adı ilə tanınan bloqer Nicat Şakilinın son durumu ilə bağlı atası məlumat verib. Bloqerin atası tanınmış nevropatoloq Nafiz Mütəllimov xaloza açıqlamasında oğlunun hazırda evdə müalicələrinə davam etdiyini bildirib. Vəziyyəti eynidir. Hər şeyi açıq şəkildə bilirsiz. Nicat tədricən sağalacaq. Qonu da hər kəsə məlumdur. Evdə müalicələrinə davam edilir. Nafiz Mütəllimov mediaya açıqlamaya ehtiyac olmadığını vurğuluyor. Mediyaya açıqlama ehtiyac olmadığını düşünürəm. Bu Nicatın işini daha da çətinləşdirir. Yazanda problemlər təzələninir, ona ziyan da. Xatırladaq ki, sosial şəbəkələrdə Nikos ayağı adı ilə taninan bloqer Nicat Şakirli avqustun 15-də qəzaya düşüb. Hadisə Heydər Əliyev prospektində qeydə alınıb. Nicat Şakirli idarə etdiyi Porsche markalı avtomobillə tır açırpılıb. Qəza nəticəsində bir nəfər ölüb, ağır bədən xəsarətləri alan bloqer isə xəstəxanaya aparılıb. Onun qolu amputasiya olunub. Qeyd edək ki, daxili İdarəetmənin mətbuat xidmətinin əməkdaşı polis mayoru Anar Qəfarov ən son açıqlamasında istintaq tədbirlərinin davam etdiyini vurğulayıb.